Gördüğünüz bu ərazi demək Müşük qəsəbəsində yerləşir. Bu Sopsan boğalarına məxsus yəni istehsal yeridir. Demək bunun burada məsələ ciddi problemlərdir. Bugünkü gündə burada böyük göldür və çirkab suların buraxılmaması ilə bağlı, yəni tapşırıqla verilsə də baxın demək həmin ərazidən çıxan böyük həcmli tur var. Fikir verin. Demək həmin zavoddan gələn turbada bura fikir verin. Su, demək çirkab su axıdırır bura. Baxın, dəqiqə hazırda yəni burda yox və görsənir burda demək. Ondan başqa demək bunlar bax bu əraziyə gətirirlər baxın zavodun yəni turlantıları o fikir verin boya, sarı boyanın turlantıları düz görün qırağına bu formada demək birbaşa yəni görün ərazisi bura buradan da axıb dökülür görə bu sarı boya o fikir verin hamısı demək görün bu hissəsi rənginə baxın və görün getirdə təmizdir o bir hissəsi. Bütün çirkab suları buraxılır.